Cənubun bir nömrəli əmlak brokerindən yenə də sizə bir dənə belə jackpot. Baxın hələ. Jackpot. Qaçırmayın videonu, sona kimi izləyin. Elə qiyməti indidən deyirəm. Bu qiymətə evləri bu bölgədə ancaq dədə balası tapa bilir. 35 min manat 5 sot həyət bağ evi axtaranlar üçün mükəmməl bir fürsət. General mayor Həzi Aslanovun kəndində, yəni Gərmətük kəndində. Magistral yoldan ikinci həyət. Super, bax asfaltdan ikinci həyət. Gəlin getdik baxaq, uzatmıram söhbəti. 35 min manata uşaqlar. Yenə tapdım siz üçün. Bir dənə həyətə baxın. Bir dənə həyətə baxın, bir dənə cənnətə baxın. Bu nədir belə? Armud ağacıdır. Bura bax, muşmula, dayı nələr nələr yoxdur. Gəlin bir dənə elə quruq bura həyəti. Baxın, su çəni, su quyusu, hökumət suyu, qaz, işıq, hər bir şey yerində 2 mərtəbəli həyət evi qırmızı kərpicdən, Lənkəranın olmazsa olmazından. Bu da həyətin arxasıdır. Bu da həyətin arxasıdır. Baxın, gül, çiçək, hamı bax, peykoya bax, gül açıb. Muşmulanı gördünüz də. Bura bax, gilas ağacı. Nə bilim, nə istəyirsiniz var bu həyəti. Bağ evi axtaranlar üçün əla fürsətdir. Təbii ki, daimi yaşamaq istəyənlər üçün də əla fürsətdir. 35 min manata 2 mərtəbəli ev. Gəlin gedək görək evin içində nə var, nə yox. Vallah qardaş, bu işin bir mütəxəssisi kimi deyirəm. Bax, mütəxəssis deyirəm, amma diqqətlə baxın. Mütəxəssis, yəni siz sakit qalın. Mute. Mute eləyin. Bir mütəxəssis kimi sizə fikir bildirirəm. 10-15 min bu evə maya qoyursan, bunu lüks eləyirsən, olur sənin üçün bağ evi, gir yaşa. Bir dənə bax hələ bunlara. Hamı puldur. Kəmərə bax. Şalmanlara bax bir dənə qardaşım. Bax, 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 bax. Şalman hər 3 dənə şalmandan sonra nə boyda bir dənə dəmir stolbu atıblar. Baxın. 1 qram oynama yoxdur da, yəni ki. Bu da bunun pilləkanıdır. Cənnət məkan. Gəl dədə balası, gəl. 35 min manata nə verirlər ki? İndiki zamanada. Düzdür. Köhnə təmirli evdir. Təzə deyil, amma bağ evi və yaxud da ki, o bizim kasıb qardaşlar tez-tez zəng eləyirlər, "Ey, bir dənə evim olsun, girim yaşayım ha." Super variant. Yəni başqa söhbət yoxdur. Bir dənə belə biz dəhliz kimi burada bir ərazidəyik. Dəhlizdən 2 dənə böyük otaq açılır. Baxın, çox böyük otaqlardır bunlar. Kifayət qədər böyük otaqlardır. Bir dənə otaq budur. Bir dənə də otaq buradadır. Bütün sənədləri qaydasındadır. Qanuni çıxarışı texpasportu var. Uşaqlar, qiymət superdir. 35 min manat. Telefon nömrəmiz 050 321 45 02. Bu fürsəti əldən vermə. Dədə balası.